Salam, əz xanımlar, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərə çox asan və sadə piteni reseptini bölüşəcəyəm. Pitenini hazırlamaq üçün hazırlayacağam qabaq, bir ədəd yumurta, bir ədəd yumurtanın sarısı, bir paket vanil və bir tutam duz əlavə edirəm. Daha sonra bu qarışımı yaxşıca qarışdırıram. Yarım stakan şəkər tozu əlavə edirəm qarışımın üzərinə. Şəkər tozu həll olunana qədər qarışdırıram. Daha sonra bitki yağı əlavə edirəm yarım stakan. və bitkin yağımda qarışımla qarışdırıram. Həll olunana qədər. Gördüyünüz kimi çox yaxşı həll olunduğu görsənir. Daha sonra isə 2 stakan unu mərhələ-mərhələ həmin o qarışımın üzərinə əlavə edirəm. Az az. Və bu cürə gözəl, ələ yapışmayan xəmir alındı. Daha sonra isə xəmiri 4 bərabər hissəyə bölürəm. Hanımlar, istədiyiniz formada edə bilərsiniz. Çünki xəmir ələ yapışmadığından və əlverişli olduğundan istədiyiniz formada kəsə bilərsiniz. Mən sadə nümunələr göstəririm. urmalarını fəmirin bişməyinə heç bir təsiri yoxdur. Pəçenyələr çox ləzzətli şəkildə bişir. Və artıq pəçenyələrim bişdi. Gördüyünüz kimi görünüşləri də çox gözəldirlər. Dədim reseptlə 40 ədəd bu cür pəçenye hazırlaya bilərsiniz, xanımlar. Çayən Köpənin yanında çox gözəldir. Sonda isə əziz xanımlar, videonu bəyəndisiniz, kanalıma abunə olmağı, like etməyi və xanımlarınıza